Salam əziz seyircilərim, mən bugün sizə çox asan başa gələn yumuşaq bulka resepti vermək istəyirəm. Bunun üçün bizə nə lazımdır? 6 stəkan un, yarım stəkan şəkər tozu, 1 xörək qaşığı maya, 100 qram əridilmiş kərə yağı, 2 yumurta, vanilin, 1 stəkan yarım süd, ilıq süd. İlıqdan biraz da isti. Duz ve cem. Mayamızı tökürük. Sonra biraz duz əlavə edirik. Şeker tozumuzu əlavə edirik. Kim istər, şirin istəyirsə bunu, yəni şeker tozunu çox tökə bilər. Sonra bunları qatışdıraq belə yaxşı-yaxşı. Və südümüzü əlavə edirik. Sonra 100 qram yağımızı, bir yumurtamızın ağını tökəcəm, sarısını üzəri üçün saxlayacağım. Bir də vanilin. Başlayırıq yoğurmağa. Belə bir xəmir alındı. O sizə göstərdiyimdən əlavə heç qram heç nə bura əlavə etmədim. Belə bir xəmirimiz alındı bax belə. İndi bunu qoyuruq acmağa. Xəmirimiz acdı, bulkamızın xəmiri. Bax belə bir xəmir oldu. İndi biz bunu bulkalarımızı belə düzəltdik, yumru. İndi qoyuruq, kündədən gəlsin biraz. Üstünü bastırırıq. Yarım saat qoyacağıq, bu qalsın belə, kündədən gəlsin. O müddətdə də sobamızı yandıracağıq ki, qızsın içərisi. Hardasa 180 dərəcəyə qoyacağım. Bulkalarımızı yumurtalayırıq. Bu yumurtanın sarısına biraz da yağ əlavə elədim, parıdaqla. Qoyuruq sofraya, 180 dərəcədə isitmişəm tufqamızı. Dəqiqəsinə özünüz baxarsınız da, hər tufqa individualdır, yəni baxarsınız kimdən neçə dəqiqəyə bişir. Belə bir şey eləyə bilərsiniz. Mən bunu nə edirəm? Məndə gül suyudur. Sizdə əgər varsa, məsələn, ərik cemi ya başqa bir cem. Məndə gül mürəbbəsinin suyudur, mən onunla eləyirəm. Baxın, bax belə. Sonra qənd tozundan eləyirik. Bu cür bulkalarımız çıxdı. Şirin ağızla yiyin, nuş olsun. Çox dadlıdırlar. Məsləhət görürəm hamınıza. Nuş olsun. Bişirin və mənə öz fikirlərinizi yazın. Çox sevinərəm. Sağ olun. Kanalımıza üzv olmağı unutmayın.